dünyadan, yəni bu sosial şəbəkə üzərindən aldığımız informasiyalarda təşdik belə hallar var. Var. Var, bəli. Yəni bu psixoloji ola bilməz. Düzdür, mən düşünmürəm ki, bu hər hansı bir bədəndə orqanik dəyişikliklərə gətirib çıxarsın. Bu mənim şəxsi fikrimdir, amma zamanla ola bilər ki, bu orqanik dəyişikliyi də gətirib çıxara bilər. Böyük bir batareyanın ətrafında yaratdığı elektromaqnit dalğası olur. Həmin o dalğanın insan orqanizmində müəyyən təsir ola bilər. Və bu fikir verin, ətrafımızda nə qədər canlı var? Ağac olsun, heyvan olsun, nə bilim, bitki olsun, insan olsun, hərəkət eləməli. Biz bir titrəşimdə olmalıyıq daim olaraq. Hərəkət yoxdur axı. Doğrudan mı Norveç kimi bir ölkə, yəni ən xırda detallara qədər şey düşünən bir ölkədə bunu heç kim yəni düşünməyib və vətəndaşını öldürür. Almaniyada bu artıq, məsələn, Almaniya kimi bir ölkə doğrudan mı bunun fərqində deyil? Amma bu artıq ölçülmüş, necə deyirlər, təsdiqin tapmış müayinənin nəticəsidir. 2 metrə məsafədə radiasiyası 250 dəfə artır. 250 dəfə? Bəli, və mən bunun videolarını görmüşdüm. Texnologiyanın bu dərəcədə inkişaf eləməyi insana zərərlidir, bu istənilən halda belə olacaq. İnsan oğlu təbiət üçün yaradılmış bir varlıqdır. Gəzməlidir, dolaşmalıdır, oksigen qəbul eləməlidir. Bu saatlarla oturub maşınlardan çıxan o pis havanı udmağa belədir. Hesablanmış bir varlıq deyil. Doktor, bu elektromobillər radiasiya yaradır mövzusu nədir? Yəni siz bir nevroloq olaraq yəqin ki, sizə yaxınlaşanlar olur. Çünki bəziləri doğrudan psixoloji inanıb deyirlər ki, hə, mən elektromobil sürəndən sonra belim ağrıyır, başım ağrıyır. Yəni, pasiyentlərdə belə şey müşahidə eləmişsiniz? Şəxsən mənim pasiyentlərimdə belə bir şikayət rast gəlməyib. Yəni, mənə gəlməyiblər ki, mən elektromobilə keçəndən sonra bel ağrılarım artıb. Amma dünyadan, yəni bu sosial şəbəkə üzərindən aldığımız informasiyalarda təşdik belə hallar var. Var. Var, bəli. Deyirlər ki, baş ağrıları artıb, insanlarda müəyyən xəstəliklər artmağa başlayıb. Yəni, müəyyən o elektromobil həyatına keçəndən sonra müəyyən bir dəyişikliklər hiss eləyirlər insanlar. Yəni, bu psixoloji ola bilməz sizcə? Psixoloji olacağını düşünmürəm. Müəyyən qədər mən razılaşıram bu fikirlərlə. Bu, düzdür, mən düşünmürəm ki, bu hər hansı bir bədəndə orqanik dəyişikliklərə gətirib çıxarsın. Bu mənim şəxsi fikrimdir, amma zamanla ola bilər ki, bu orqanik dəyişikliyi də gətirib çıxara bilər. Yəni, ağrıların çoxu disfunksional pozulmasıdır, yəni disfunksiya yaradır. Bu da ətrafımızda olan o böyük bir batareyanın ətrafında yaratdığı elektromaqnit dalğası olur. Həmin o dalğanın insan orqanizmində müəyyən təsir ola bilər. Hə, hamıya eyni mi olacaq? Yox, eyni olmayacaq. Bəzilərində ola bilsin ki, təsir eləsin, bəzilərində ümumiyyətlə təsir eləməsin. Ya bunu bir ölçü mexanizmi olsa, tutaq ki də mən sizə yaxınlaşmışam, deyirəm ki, doktor, mənim belim ağrıyır. Siz onun nədən qaynaqlandığını necə müəyyən edirsiniz? Birinci, çünki burada artıq bir diaqnoz qoyulur da məsələ onda. Bu bel ağrılarında biraz məsələ başqa cürdür. Biz insanlardan soruşmuruq ki, siz elektromobil idarə edirsiniz yoxsa eləmirsiniz. Yəni bu tibbi yöndən tamamilə fərqli nəticə analizlər olur. Biz orada artıq çoxlu strukturlar var, sümük, əzələ, bağ, yumşaq toxumalar. Bunların hamısını analiz edirik ki, görək bunların hansında insanın hərəkətinə mane olan proses var. Yəni, bu adam tutaq ki, mən indi oturaq həyat yaşayıram, sürücüyəm, bir çoxumuz sürücüyük də, oturaq həyatdır, adam var, nə bilim, günün bir 4-5 saatı, 6 saatı avtomobildə keçir. Yəni, bunun onsuz da bu həyat tərzinə görə beli, ayağı, başı haradasa ağrıyacaq da yəqin. Bəli. Biz bunu avtomobilin də üstünə atmalı deyil yaxı, düzdür. Razıyam sizinlə müəyyən qədər. Hə, oturaq həyat tərzi, yəni oturaq ofisdə oturursansa, 8 saat, 9 saat işləyirsənsə, burada ağrıların rast gəlmə tezliyi yüksəlir. Avtomatik olaraq yüksəlir, bu da sadə bir mexanizmdir. İnsanoğlu titrəşim üçün yaranmış bir varlıqda. Hərəkət, ancaq hərəkət. Bütün canlılar kimdə. Və fikir verin, ətrafımızda nə qədər canlı var. Ağac olsun, heyvan olsun, nə bilim, bitki olsun, insan olsun, hərəkət eləməli. Biz bir titrəşimdə olmalıyıq daim olaraq. Biz statik oturanda, yəni statik vəziyyətdə otururkən, bizdə o durğunluq başlayır. Hərəkət yoxdur axı. Hərəkət olmadığına görə də o drenaj sistemidir. Bütün bədəndə var o. Yəni, bütün hüceyrələrdə var, dəridə, dəraltı toxumalarda, hər yerdə var. Onda başlayır durğunluq yaranmağa. Həmin onlar sonra yavaş-yavaş bariyerlər yaradırlar. O həmin bədənin nahiyəsində müəyyən hissələri bir-birinə yapışdırırlar. Loru dildə belə izah edir. Həmin o bariyerlər sonra mane olur ki, əzələlər, bağlar bir-birinin üzərində sürüşsünlər. Əsas səbəb budur yəni. Başqa bir şey deyil. Hə, çünki mən sizin yöntəmlərinizi o baxımdan sevirəm ki, siz dərmandan, aptekdən danışmırsınız da. Yəni məsələ fizioterapiya deyək ona, hər halda yəni
belə o reabilitasiya. Hə, reabilitasiyadır. Hə, konkret pasientlə məşğul olub bunu həll etməyə çalışırsınız. Da demirsiniz ki, get bu dərmanı atarsan, bunu eləyərsən, onu eləyərsən. Bu bizim bu gün həkimlərdən ən çox qorxduğumuz budur. Gəlirsən, bir səhifə sənə dərman yazır verir. Ona görə deyirəm ki, bu şeylərdə sürücülər, məsəl üçün elektromobil sürən ölkələr bu gün daha çox tutaq ki, Norveç, yəni doğrudan mı Norveç kimi bir ölkə, yəni ən xırda detallara qədər hər şeyi düşünən bir ölkədə bunu heç kim yəni düşünməyib və vətəndaşını öldürür. Amma nə bilim, üçüncü sinif ölkələr deyirlər ki, yox, o bir sənin o şey yaradır. Yəni Almaniyada bu artıq, məsələn Almaniya kimi bir ölkə doğrudan mı bunun fərqində deyil, amma biz fərqindəyik. Bu müqayisəni eləyəndə də biraz çaşırsan ki, yox, bu daha çox mifə oxşur axı. Ki elektromobil, nə bilim, radiasiya yayır. Yəni mən sizə ümumi olaraq dedim konsepti ki, ehtimal var ki, bu radiasiya versin və radiasiya disfunksiya yaratsın. Bu, dediyim kimi, sizi hər hansı bir ömürlük xəstəliyə salacaq bir problem olduğunu düşünmürəm. Bu, mənim şəxsi fikrimdir. Amma radiasiyanı yarada bilər. Yəni, radiasiya ola bilər. Bunun üçün, təəssüf ki, bu haqda elə bir məlumatlandırma yoxdur. Nə bilim, bu Fövqəladə Hallar Nazirliyi, məsəl üçün, bunu ölçə bilər, o, orada göstərə bilər ki, bu icazə verilən hədd budur, icazə verilməyən hədd budur. Amma ümumiyyətlə götürsək, gəlin belə danışaq da, telefonlar var da, düzdür, telefonlar istifadə edin. Telefonların batareyaları var, var. Qucaqlı bir yatırıq telefonları. Ay, sağ olun. İndi siz gəlin telefonunuzu başınızın altına qoyun, yatın. Məsələn, duranda ən azından hiss edəcəksiniz ki, bir tərəfinizdə istilik var. Yaxşı, telefon necə təsir edir bu istiliyi? İstilik yaymır axı o. Bəli. Deməli, orada özünün yaratdığı yaxın məsafədə manit dalğaları var. Onun hesabına da həmin o istilik yaranır. İnsanın lokal da olsa müəyyən qədər təsir edir. Və yaxud da məsəl üçün, amma bu artıq ölçülmüş, necə deyirlər, təsdiqin tapmış müayinənin nəticəsidir. Telefonu enerji doldurmasına taxırıq, bu zaryatlara taxırıq. Onda deyirlər yanında olmaq, işlətmək olmaq. 2 metrə məsafədə radiasiyası 250 dəfə artır. 250 dəfə. Bəli, və mən bunun videolarını görmüşəm. Mən açığı deyim ki, çox vaxt elə onu axşamlar taxıb istifadə edirəm ki, həm də dolsun. Olmaz. Qətiyyən olmaz. 2 metrədən uzaqda qalmalısan. Yəni hələ ki hiss eləmirik, cavanıq, amma müəyyən qədər bəli, amma düşünürəm ki, bu ümumiyyətlə texnologiyanın bu dərəcədə inkişaf eləməyi insana zərərlidir. Bu istənilən halda belə olacaq. İnsan oğlu təbiət üçün yaradılmış bir varlıqdır. Gəzməlidir, dolaşmalıdır, oksigen qəbul eləməlidir. Bu saatlarla oturub maşınlardan çıxan o pis havanı udmağa elədir. Hesablanmış bir varlıq deyil. Yəni insanlar ona görə bu günləri gərgindirlər, xəstəliklər çoxalıb. Fikir verin, əvvəllər küçələrdə klinik aptek görməzdiniz. İndi demək olar ki, bütün küçələrdə aptek var və klinika var. Və sözcə qüvvət heç də bu öndə getmiş ölkələr var. Hadi, məsələn, Norveçi misal çəkdiniz, Almaniya misal çəkdiniz. Heç də onlar, necə deyirlər, dəqiqliklə çalışa bilməzlər. Bir şeyin testi aparılır uzun illər boyunca, sonra qərar verilir. Məsələn, pandemiya dövründə vaksinlər vuruldu, xüsusən Pfizer-lər. Almaniyanın istehsalı idi də. Bugün artıq Almaniyada insanlar həmin Pfizer firmasını məhkəməyə veriblər. Yaddaş itirirəm deyən var. Bəli, yaddaş itməklə əlaqədə o tərəfə qalsın. Gənc insanlarda ani ürək tutmalar baş verir. Ürək tutmalarından ölümlər var.